İştirakçımızı alkışlayırıq. O Cavid Kərimov idi, Ucarı təmsil eləyirdi və növbəti dəvət olunacaq iştirakçımız isə Gəncəni təmsil eləyir. O Şahmuraz Muradoğludur. SMS nömrəsi isə 9-dur Şahmuradın. Dəvə öpsün burada, qaşım. Şahmuraz Muradoğlu. Yavru, mənim balam. Mənim balamdır bu, Allah. Sənə qurban olum. Sənə qurban olum. Yaxşı yaşatmışdır. Hətta çəkiliş heyəti belə alqışlayır oradan. Çəkiliş heyəti belə alqışlayır. Gerçəkdən bu aparıcı neytrallığını çox üzr istəyirəm, kənara qoyuram. Bəlkə də pafoslu səslənəcək, amma insan nəfəsini dərə bilmir bu ifanı dinləyəndə. O qədər ehtiyatla durmuşdum ki, yəni bir ifa insanın ruhunu bu qədərmi dincəldər, bu qədərmi onun simlərinə toxunar? Fikrət Əmirov, bəs siz nədən danışırsınız? Böyük Azərbaycan bəstəkarı Fikrət Əmirov və ilk ifacı İlhamə xanım Quliyeva. Gəlin, onları da alqışlayaq. Alqışlayaq, alqışlayaq və əslində çox məsuliyyətli idi. Çox məsuliyyətli bir bəstə ifa idi. Amma necə də öhdəsindən gəldi? Qulaq asan uşaqdır, mən sizə deyim, biz gələndə İlhamə xanımla oturmuşduq, o məşq eləyirdi. Gördük, biraz körkaranəlik var. Bir iki söz dedim ona, bugün o göstərdi özünü. Öpürəm səni, ağıllı balasın. Təşəkkür edirəm. Yaqub bəy, mən sizin məmnunluğunuzu artıq üzünüzdən də çox hissettim. Azər, doğrudan da çox əlayif idi. Ona görə ki, onun başlanıcısı. İmamə xanəndələr, yamqəndələr oxuyanda, o bizi qəllərə baxanda ləzzət aparmazdılar. Bu həqiqətdir də bir tanə. Çünki özü də oxuyandı, eləyə bilmir. Amma bu Şahmuraz bugün el elədi ki, mən doğrudan ləzzət elədim. Necə qəşənc piyano, ondan sonra artistik bunun hərəkətləri məni çox qalb. Emin bunları deyiri, bunlar olmalı idi də. Musiqiyə görə də bu özünə bir sima karakter yaşatdı. Çox sağ ol oğlum, səni öpürəm, bağırıma basıram. Sən Azərbaycan gələcəksin.
Sağ olun. Mən əslində Sevinç xanıma da müraciət etsəm, Elnara xanıma da, Emin bəyə də artıq hardasa o məmnun fikirləri eşidəcəyimi bilirəm. Amma yenə də təbii ki, müsifə olaraq Sevinç xanım, siz də öz fikrinizi bildirin. Ola bilər, bəlkə də istisna kimisə bir iradə olacaq, mən sortalamayım o qədər də. Sözün açığı dincəldim, bu musiqini Şah Murazın ifasında dinlədik hamımız. Düşünürəm, hər kəs bu zalda feyziyab oldu. Bəli. Təşəkkür edirəm. Bəli. Təşəkkür edirəm. Emin bəy, mənə görə sən bu ifon nəinki şərq, həm də qərb, cənub, şimal ulduzuna layiq bir ifon. Vay, vay. Öpürəm. Super. Çox sağ olun. Elnara xanım, siz də tərifləyin. Hər şey yerində idi maşallah. Mahnə uğun, vay səni balaca aktyor. Qəşəng aktyorluğun da var, maladiyyət, afərin. Səhnə sevir, səhnə tamaşanı sevir, səhnə obrazı sevir. Sən bugün ifa etdiyin mahnının obrazına uyğun, yəni hər şey tamamlamışdır. Geyimin də yerindəydi. Əl qor işlətmirdi, sırf balaca bir üzüylə hər şey orada. Hər şey orada. Bəli, ağlı-ağlı belə durub ifadə edirdi. Malacat, aferin. Müdürk başlarla alqışlayaq və uğurlu olsun indən deyirik. Yola sağlık.